Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik Elçin Quliyev Qazax Əlahiddə Sərhəd Diviziyasının hərbi hissə və bölmələrində xidməti döyüş fəaliyyətinin təşkilini yoxlayıb. Xidmətin mətbuat mərkəzindən verilən məlumata görə, Elçin Quliyev təmas xəttində döyüş mövqelərində xidmətdə olan sərhədçilərlə görüşüb, onların xidməti və yaşayış şəraitlərinə baxış keçirib. Bundan başqa, Qazax Əlahiddə Sərhəd Diviziyasının xidməti döyüş fəaliyyətinin təşkili və düşmən təxribatlarının qarşısının alınması, zəruri sərhəd mühafizə və müdafiə infrastrukturunun yaradılması üzrə görülən tədbirlər nəzərdən keçirilib, hərbi hissə və bölmələrin döyüş hazırlığının yüksəldilməsi, dövlət sərhəddinin toxunulmazlığının və şəxsi heyətin təhlükəsizliyinin təmin edilməsi istiqamətində zəruri göstərişlər verilib.